Təşkilatının baş direktoru həkim Tedros Adhanom Ghebreyesus yeni növ koronavirus infeksiyası ilə donuz qripinin təhlükələrini müqayisə edib. Telegraf.com xəbər verir ki, onun sözlərinə görə 2019-cu ilin yanvarından 2010-cu ilin avqust ayına qədər davam edən donuz qripi pandemiyası təxminən 1,6 milyon insana yoluxub. Ancaq yalnız 18449 ölüm hadisəsi qeydə alınıb. Baş direktor COVID-19 qurbanlarının sayının bu rəqəmi artıq 10 qat üstələdiyini vurğulayıb. Koronavirus sürətlə yayılır və biz bilirik ki, o 2019-cu ildəki qrip pandemiyasının 10 dəfə öldürücüdür. O xatırladıb ki, COVID-19 infeksiyasının sürətli yayılması, infeksiyaların erkən aşkarlanması, sınaqların keçirilməsi, təcrid olunma və kontaktların izlənməsi ilə dayandırıla bilər.